Ermənistan Rusiya ilə Qarabağ ərazisində əcnəbilər üçün yeni buraxılış məntəqəsinin təşkili barədə müzakirə aparır. Axaraz xəbər verir ki, bunu RIA Novosti müsahibəsində Ermənistanın diasporla iş üzrə nümayəndəsi Zarisinan yandıyıb. O bu məsələni Xarici İşlər Nazirinin müavini Andrey Rudenko ilə müzakirə etdiyini söyləyib. Sinanyan Rusiya və Ermənistan vətəndaşlığı olmayanların bununla bağlı problemlər yaşadığını bildirib. Stat: Hazırda yeni rejim belədir. Əvvəlcə Qarabağın Ermənistan nümayəndəliyinə 7 gün əvvəldən ərizə vermək lazımdır. Sonra siyahı Rusiya sömürəmlarına göndərilir və daha sonra kimin gəlib gəlməyəcəyi müəyyən edilir. Qeyd edək ki, Laçın dəhlizindən Qarabağa yalnız MDB vətəndaşları buraxılır. Halbuki 10 noyabr 2020-ci il bəyanatına əsasən bu dəhliz yalnız Qarabağda yaşayan ermənilər üçündür. Hazırda bununla bağlı Ermənistanın Rusiya ilə müzakirə aparmasının özü də qəribədir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.